Azərbaycan Dövlət Aqrar Universitetini ISO 21001 və 2018 standartları üzrə sertifikata layiq görülüb. Bu münasibətlə keçirilən tədbirdə vurğulanıb ki, təhsil təşkilatları üçün tələb olunan bu standart müxtəlif növ təhsil müəssisələrini effektiv və rahat idarə etmə sistemi modelinin tətbiqinə, təhsil xidmətlərinin keyfiyyətinin artırılmasına, bütövlükdə təşkilatın innovasiyaların inkişafının stimullaşdırılmasına kömək etmək üçündür. Yeni standartın öyrənənlərin və digər maraqlı tərəflərin ehtiyaclarını əsaslandığı, təhsil xidmətinin xarakterindən asılı olmayaraq, təhsil müəssisələrinin müvafiq subyektlərini nəzərə aldığı qeyd olunub. O da diqqətə çatdırılıb ki, sözgedən standartda əsas diqqət öyrənmə prosesinə yönəldilir. Bugün universitetimiz beynəlxalq sertifikasiya təşkilatı olan ISO-nun təhsil təşkilatları üçün tələb olunan sertifikatı ISO 21001-2018 təhsil müəssisələrinin keyfiyyətli idarə edilməsi və tələblər sahəsində sertifikatı əldə etdi və bu sertifikatı əldə edən ilk ali təhsil müəssisəsi oldu Azərbaycanda. Beləliklə biz beynəlxalq kvalifikasiyalar səviyyəsində fəaliyyət göstərən ali təhsil müəssisələri arasında yer almağa başladıq.